Şuşa, Laçın və digər azad olunmuş rayonlarda bu il ilk dəfə çadır tipli heyvan kəsim məntəqələri quraşdırılacaq. Bu barədə heyvan kəsimi məntəqəsində təşkil olunan mediaturda Qida Təhlükəsizliyi Agentliyinin aparat rəhbəri Elxan Mikaylov məlumat verib. Aparat rəhbəri qanunsuz ət kəsimi məntəqələrindən də danışıb. Qida Təhlükəsizliyi Agentliyinin ölkə ərazisində yaratdığı 147 heyvan kəsim məntəqəsinin birindəyik və bura ən böyük heyvan kəsim məntəqəsidir. Burada baytar nəzarətindən keçən heyvanlar, iri buynuzlu və xırda buynuzlu heyvanlar fərqi yoxdur, bura daxil olur və burada heyvanların kəsim prosesi həyata keçirilir. Eyni vaxtda 35-40 heyvan kəsmək mümkündür. Gün ərzində isə sifarişdən asılı olaraq 550-600 arasında heyvan kəsmək mümkündür. Heyvanların yoxlama prosesi necə həyata keçirilir? Bu gələn heyvanlar, kəsimə gələn heyvanlar hər biri ilkin baxışdan, kliniki baxışdan keçirilir. Sağlamdırsa, geniş şəraitdə kəsimə buraxılır. Kəsim prosesindən getdikdən sonra gördüyünüz kimi, kəsim getdikdən sonra yenidən biz bunları yoxlayırıq. Klinik baxışdan, müayinədən keçirdirik. Əgər tam sağlam heyvanlardırsa, qidaya yararlı heyvanlardırsa, biz onlardan heç bir nümunə götürməyərək istehlaka buraxırıq. Yaxud da ki, hansısa bir xəstəliyə qarşı şübhə doğularsa, onlardan biz nümunə götürüb laboratoriyaya göndəririk. Mallar hamısı üzü qıbləyə tutunma şərti ilə bismillahdan kəsilir. Mal kəsiləndən sonra asılır 5-6 saniyə, qanı süzüləndən sonra heyvanı. Baş qışlar da gördüyünüz kimi alan təmizlənir, vurulur, gedir. Ondan sonra onun dəri çıxılır, tam tərəzidə, keçəndən sonra vurulur, xaladeniya. Görülən tədbirlərə baxmayaraq qanunsuz ət kəsimi faktlarına da rast gəlinir. Heyvan kəsimi məntəqəsində təşkil olunan mediaturda bu barədə Qida Təhlükəsizliyi Agentliyinin aparat rəhbəri Elxan Mikaylov məlumat verdi. Bildirdi ki, yanvar-may ayları ərzində 4500-dən çox qanunsuz ət kəsimi ilə bağlı monitorinq aparılıb. Onlarla obyektin fəaliyyəti məhdudlaşdırılıb. Elxan Mikaylov qeyd etdi ki, bu il ilk dəfə işğaldan azad olunan ərazilərdə də müvəqqəti ət kəsimi məntəqələri yaradılıb. Sevindirici hal ondan ibarətdir ki, bu il işğaldan azad olmuş ərazilərdə də 4 ərazidə belə çadırların quraşdırılması artıq təmin edilibdir. Bura daxildir Talış kəndi, Füzuli şəhəri, Şuşa şəhəri və Ağalı kəndində bizim artıq müvəqqəti çadır tipli kəsim məntəqəmiz quraşdırılıb və həmin yerlərdə də Qurban Bayramı tədbirləri qeyd olunacaq və baytarlıq nəzarəti təmin olunacaq. Bundan əlavə Respublikanın digər ərazilərində də 5 müxtəlif ünvanda, Bakıda və regionlarda da belə müvəqqəti tipli kəsim məntəqələri quraşdırılıb. Bu il ilk dəfə Naxçıvanda da çadır tipli heyvan kəsimi məntəqələri quraşdırılıb. Turanə Tağızadə, Sənan Kərimli, ATV Xəbər.